quyuya salsan da yaxşılığı, bil, yenə qayıdacaq, o itən deyil. Ürəkdən gələn söz həmişə ürəklərə yol tapar. İnci tək sözlər seç, az danış, az din. Qoy az sözlərinlə dünya bəzənsin. Söz gözəl olursa olsun nə qədər, pis əda o sözü tamam məhv edər. Dövrə bax ki, gör necə alçalıb şərdən insan. Alçaqlığın əlindən qaçır insandan insan. Bəşərdə nə ləyaqət, nə mərdlik qalıb indi. İnsandan insanlığa namərdlik qalıb indi. Gülüş gül tək hamının dodağında susulubdur. Arzumuzun bülbülü can bağında solubdur. Ey torpağın bağrını qan eyleyen insanlar, yeryüzündə varlığı xar eyleyen insanlar, biz ki candan üzmüşük əlimizi dünyadan, bəs dünyaya bağlayan nədir bizi dünyada? Başdan aşan eyblərindən həzər səni ey dünya, nə üçün yoxdur bu eyblərə nəzər salan ey dünya? Ey fələk, bəs deyilmi çərx eylədin boş-boşuna? Bu nə oyundur açırsan sən bu yerin başına? Vahimə ilə doludur torpağın alt qatları. Qiyamətin dəhşətindən titriyir üst qatları. Kürri yers nə vaxtdır məhkum olub təlliyə? Boynunda çürük zəncir dözməz olub köləliyə. Çərxin tufanlarından cadar-cadardır sifəti. Zəncirini qırıb atsa bəs də olar aqibəti. Bəsdir, parçalansın zəncir, çərxdən çıxsın bu divanə. Mərvərindən qopuf getsin, dağılsın bu divanə. Qurtarsın xəstə canı bu zülümkar dövran əlindən. Toza çevirib dincəlsin riyakar insan əlindən. Dərk olunmayan etiqadın qulluğunda insan yalançı, riyakar və saxtakar olur. Ürək və gözəllik zülmətə düşür, bədən və nəfs qalır, dünya malına həris, yırtıcı nəfs. Çox uzun və işgəncəli kamilləşmə yolu keçməlidir insan ki, zülmət içində ürəyini tapıb özünü dərk edir.